Dövlət Turizm Agentliyinin kollektivdə koronavirusa qarşı vaksinasiya olundu. Vaksinasiya prosesi Əfəndiyev adına 2 nömrəli şəhər klinik xəstəxanasında həyata keçirildi. Bugün Dövlət Turizm Agentliyinin 120 əməkdaşı vaksinasiya olundu. Bugün könüllü şəkildə peyvənd olundum və peyvənddən sonra özümü çox gümrah hiss edirəm və düşünürəm ki, bütün Azərbaycan vətəndaşları da könüllü şəkildə peyvənd olmalıdırlar ki, biz bu pandemiyaya birlikdə qalib gələk. Öz istəyimlə könüllü olaraq yazılmışdım vaksin vurdurmağa. Çox da razı qaldım. Peşəkar həkimlər tərəfindən yerinə yetirilir. Minnətdarıq. Sağ olun. Özünüzü necə hiss edirsiniz? Hal-hazırda yaxşıyam. Problem yoxdur. Əks təhsillərlə bağlı məlumatlar da verilib. Yəni qorxacaq bir şey yoxdur elə düşünürəm. Özümü əla hiss edirəm. Hər şey qaydasındadır. Hamıya da məsləhət görürəm ki, vaksini vurdursun. Peyvənd olunanlar sırasında Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev də var idi. O, jurnalistlərə açıqlamasında bildirdi ki, bütün dünyada peyvənd çatışmazlığının olduğu bir dövrdə vətəndaşların vaksinasiya edilməsi ölkə rəhbərliyinin bu sahəyə diqqətinin göstəricisidir. Biz Dövlət Turizm Agentliyi olaraq biz bütün sənayeni çağırırıq ki, gəlsinlər və vaksinasiyanı keçsinlər. Niyə görə? Çünki əgər biz normal həyətə qayıtmaq istəyiriksə, mütləq vaksinasiyanı keçməliyik. Əlbəttə ki, əgər vaksinasiya normal qaydada getsə, çox müsbət olacaq turizm üçün. Çünki biz gecə tez onsuz da biz sərhədləri açacağıq. Amma o sərhədləri açmaq üçün və o riski azaltmaq üçün əlbəttə ki, bizə əhali vaksinasiyanı keçməlidir. Aprelin 2-sindən etibarən dövlət qurumlarının vaksinasiya prosesi üçün təbib tərəfindən səyyar briqadalar təşkil olunub və bu proses bu gündə sürətlə davam edir. Dövlət qurumlarına müraciətlər davam edir. Bunlar arasında Bakı Nəqliyyat Agentliyi, Sədarət Bina Ticarət Mərkəzi, ADA Universiteti, Təmiz Qaz, Bakubaz bu qurumlar tərəfindən də müraciətlər daxil olub. Bugünə qədər artıq dediyim kimi aprelin 2-sindən səyyar briqadalar vasitəsilə vaksinasiya başlanılıb. Bugünə qədər 1000-ə yaxın artıq şəxs dövlət qurumunun əməkdaşı iş yerindən ayrılmadan səyyar şəkildə vaksinasiya prosesində könüllü olaraq iştirak edib. Xatırladaq ki, bugün gün ərzində ümumilikdə 42.234 şəxs vaksinasiya prosesində iştirak edib.